Şöhrətə dedim çatmamışam, çata bilmərəm. Dedilər ləzzət var arsız ömürdə, dedim atmamışam, ata bilmərəm. Dedilər sağlam gör görsən hər kəsi, dedim təbiblərlə etmərəm bəhsi. Dedilər cənnətdir namər kölgəsi, dedim yatmamışam, yata bilmərəm. Dedilər böy yağa gəl eyləmə naz, dedi yaradana ərkim var biraz. Dedilər vicdanı satmasan olmaz, dedim satmamışam, sata bilmərəm. Qoy inşallah vicdanlı Azərbaycanımız, qüdrətli ordumuz gələcək Şuşada bu ili, may ayını qələbə ayı elan edəyə inşallah.
o viran gedir elde. Şehdi ləbinin bu səsi dərmandı sənim üçün. Şehdi ləbinin bu səsi dərmandı sənim üçün. Getsən ölərəm, getmə ki dərman gedir elde. Bizim gelen derdi her ay gün gelen derdi canına aziz saklar canına aziz saklar canına.